Aha, mövzuya devam edirik. Herkes sesimi eşitir normal şekilde. Ne yoldaşlar? Benim. Eyvallah. Kıpçak grubuna aiddir Türklerden Qazaqlar, Özbekistan'daki Qaraqalpaqlar, Şimali Qafqazdaki Qımıqlar, baxın bu hissedir Rusiya bölgəsində, Qırğızlar, Altaylar və Şimali Qafqazda yenə Nogoylar. Deməli, Nogoy və Qımıq, Qazaq, deməli, Qırğız, həmçinin Altay və biz qeyd edirik Tıvallar. Bulgar qrupuna aiddir. Şərqi Avropa düzənliyində olan Başqırdlar, Tatarlar, Şimali Qafqazda Qaraçaylar və Litvada Qaraimlər. Bunlar oldu Türk dil qrupuna qolları. Yəni Altay dil ailəsinin Türk dil qrupunun Oğuz, Uyğur, Qıpçaq və Bulqar qolları. Dünyanın ən çox yayılan dillər Çin. Burada 1 milyard nəfərdən çox əhali danışır. İngilis dili 450 milyondan çox, Hind dili 400 milyondan çox, İspan dili 280 milyon və Rusya 220 milyon dilləri daha geniş yayılmışdır. Dil mənsubluğu həmişə milli anlayışa uyğun gəlmir. Məsələn, İngilis dili nəinki İngilislər üçün, həm də belə deyək, Amerikanlılar, İngilis mənşəli Kanadalılar, həmçinin baxın bu hissədə Avstraliyalılar, Yeni Zelandiyalılar və Cənubi Afrika Respublikasında yaşayan əhalinin ana dili hesab edilirdi. Bu ölkələrin millətləri birinci növbədə Britaniya adalarında köçənlərdən formalaşmışdır. Portuqal dili, baxın, Portuqal dili iki millət üçün rəsmi dövlət dilidir. Bura bir Portuqaliya, bir də Braziliyalılar üçün ana dil hesab edilirdi. İngilis, İspan, Fransız, Portuqal dilləri Asiya regionu, Afrika regionu və Latin Amerikasında böyük, belə deyək, geniş yayılmışdır. Səbəbi, keçmiş müstəmləkə tarixləri ilə əlaqədar olaraq bu dövlətlər arasında işğal olmuşdur, bilirsiniz. Yayılmasına görə bütün dünya dinləri dünyəvi və milli dinlər olmaqla iki qrupa bölünür. Dünyəvi dinlər arasında İslam, Xristiyan və Buddizm böyük nüfuza malikdir. Xristiyanlığın daha geniş yayılan dini hesab olunur və üç böyük qola katoliklər, pravoslavlar və protestantlara aiddir. Cənubi Avropanın Roman dil qrupuna aid olan xalqları və Latin Amerikası ölkələri əsasən katoliklər, Orta və Şimali Avropa, ABŞ, Kanada, Çar və Avstraliya, Yeni Zelandiyadakılar, deməli, protestantlar, Şərqi Avropanın Slavyan xalqları isə əsasən pravoslavlar hesab edilirdi. Bu dinə sitayiş edənlərin sayı təqribən 1,9 milyard nəfərdir. Avropa, Amerika, Avstraliya, qismən də Afrika və Asiyada bu dinə sitayiş edən dövlətlər müşahidə olundu. İslam dini. Əsasən, Şimali Afrika, Cənub-Qərbi Asiya və Cənubi Asiya və Cənub-Şərqi Asiyada qismən yayılmışdır. 1,8 milyard nəfər tərəfdarı var. İslam əsasən Asiyada, Şimali Afrikada yayılmışdır. İslam dininin çox sayılı qolları içərisində sünni və şiə təriqətləri daha böyük nüfusa malikdir. Buddizm dini 600 milyon nəfərdən çox insan mərkəzi, cənub şərqi, şərqi və cənub Asiyada geniş yayılmışdır. Mərkəzi, şərqi, cənub şərqi və cənub Asiyada Buddizm dini geniş yayılmışdır. Bura Nepal, Butan, Laos, Myanmar, Vietnam, Kamboca, Tayland və Şri Lanka Buddizm dininə sitayiş edirdi. Gəlirik milli dinlərə. Yoldaşlar, milli din dedikdə yalnız bir millətin sitayiş etdiyi dinlər nəzərdə tutulur. Bunlara Hindistanda Hinduizm, Çində Konfuizm, Yaponiyada Sintoizm, İsraildə, baxın bu hissədə, İudaizm, Monqolistanda Lamanizm və s. dinlər aid edilir. Türk xalqlarının istayış etdiyi dinlərə gəlincə, İslam dininə Türkiyəlilər, Azərbaycanlılar, bundan əlavə Volga-Ural regionunda paytaxtı Kazan olan Tatarlar, Qazaqlar, Qırğızlar və Türkmənlər aid edilir. Xristiyan dininə Moldovada Qaqauzlar və burada Başqırdistan, Çuvaşiya, Cevaksori şəhəri
paytaxt olmaqla. Buddizmə etiqad edənlərə Monqolistanın canını Tıva, Tıvallar, İudaizmə etiqad edənlər Estoniyada ihtimali olacaq Karaimlər və Kırımçaqlar. Şamanlar isə əsasən Sağ Yakutiya Xakaslarda, baxın burada Tıva Altay Xakasiya vardı, Xakaslar, Altaylar, Taymırlar və Yakutlarda xüsusi olaraq geniş yayılmışdır. Şaman dini. Tüm xalqların iştirak etdiyi dinlər, şamanlar biz qeyd elədik. Keçirik yoldaşlar nəyə? Əhalinin yerləşməsi və məskunlaşma formaları. Dünya əhalisi yer səthində qeyri-bərabər məskunlaşmışdır. Onların 6-5 hissəsindən çoxu şərqdə, şərq 85, qərb 15% və yarımkürə üzü 19 hissəsi şimalda, yəni 90% şimalda, 10% cənub yarımkürəsində cəmlənmişdir. Həm də əhalinin əsas hissəsi müvafiq olaraq subtropik və mülayim endiklərdə dəniz və okeanlardan 200 kilometrlik sahil zolağında okean səviyyəsindən 500 metr yüksəkliyə qədər olan ərazilərdə yaşayırdılar. Əhalinin sıxlığı dedikdə, əhalinin yerləşməsinin əsas göstəricisi olub, əhali sayının ərazi sayısına nisbəti ilə müəyyən olunur. Deməli, əhalinin sıxlığı tapılır. Əhali sayı bölünsün dövlətin ərazisi. Orta sıxlıq əhali sayı bərabərdir ölkənin sahəsinə olan nisbət. Dünya əhalisinin orta sıxlığı 1 kvadrat kilometrə 53 nəfərdir. Əhalinin yüksək sıxlığı həm də ölkələr daxilindəki bölgələrdə fərqli ola bilər. Əhali sıxlığına görə dünyada Bangladeş, Çin, Koreya, Niderland, Hindistan, Belçika üstündür. Avropada deməli, biz Belçika üstündür. Avropada sənaye bölgələri olan Almanyanın Ruhr və Sar hövzəsi, Böyük Britaniyanın Midlend hövzəsi, Polşanın Yuxarı Sreziya daş kömür hövzələrində əhalinin yüksək sıxlığı müşahidə olunduğu yerlər hesab olunur. Müxtəlif dövrlərdə mələ gələn kənd təsərrüfatı arealları əhalinin yüksək sıxlığı ilə fərqlənir. Bu isə ilk növbədə bunları deltalar, Misirin təbii ki Nil çay vadisi, Vietnamda Mekong çay vadilərini adını çəkə bilərik. Sonra isə biz qeyd edəcəyik ki, çaylar arası ərazilərdə İraqda Mesopotamiya, Azərbaycanın Kürarans balıqları. Əhalinin yerləşməsi və sıxlığına bir neçə amil təsir edir. Onlardan birinci, dənizdən uzaqlıq. Bəli, Avrasiya materikinin daxilində doğru kontinentallıq artırdı deyə əhali seyrəlirdi. İkinci, ərazinin mütləq hündürlüyü. Hündürə doğru qalxdıqca həm ərazinin mənimsənilmə şəraiti, həm də temperaturun kəskin şəkildə azalması mənimsənilməni azaldırdı. Relief elə ərazinin mütləq hündürlüyü ilə eyni mənanı ifadə edir. Dağlıq relieflərdə əhali əsasən seyrək, düzən relieflərdə sıx cəmləşmişdir. İqlim. Təbii ki, ekvatorial ərazilərdə ifrat nəmlənmə, tropiklərdə quraqlıq və səhra landşaftı, qütblərdə isə soyuq və şaxtalı iqlimlə əlaqədar olaraq heç kim bu ərazilərdə məskunlaşmaq istəmirdi. Ardınca biz qeyd edirik, məskunlaşma tarixi keçmişdə bilirsiniz ki, əhalinin sonradan getdiyi regionlar formalaşmışdı. Və təbii artım, təbii ki, təbii artıma biz deyəcəyik ikinci və ya birinci tip. İkinci tip təbii artımın olduğu dövlətlərdə əhalinin sayının sürətlə artması artıq şəhərlərdə sıxlığın kəskinləşməsinə və əhalinin yeni ərazilərdə məskunlaşmasına səbəb olurdu. Bir də sənayenin inkişafı hesab olmacaq. Arid iqlimə malik ərazilərdə rütubət çatışmazlığı üçün səhralardan söhbət gedir. Mali, Mavritaniya, Niger, Əlcəzair və Livyan cənubu. Orta illik temperat aşağı olması, ekvatorial meşələrdə ifrat nəmlənmə və biz qeyd elədik ki, Avropa və Asiyanın şimalı, Şimali Mekanın şimalı və Braziliyanın Amazon hövzəsi, Afrika və Avstraliyanın səhra rayonlarının ərazilərində məskunlaşma zəifdir. Əlverişli təbii şəraitə malik olan ekstremal ərazilər hesab olunan dağlıq sahələrdə əhali seyrəkdir. Lakin bununla yanaşı dünyanın bir sıra ölkələrində, məsələn biz qeyd edə bilərik bura Peru, Boliviya, həmçinin Efiopiya, həmçinin Əfqanistan dövlətlərində əhalinin əksəriyyəti okean səviyyəsi 1000 metrdən yüksəkdə yaşayırlar. Boliviyanın sahəsi, baxın bu hissədə, Boliviya əhalisinin 75% 3600 metrdən yüksək olan ərazilərdə məskunlaşır. Ölkənin paytaxtı La Paz şəhəri 3620 metr hündürlükdə yerləşən milyonçu şəhərdir. Yalnız Boliviya, Peru və Çində, Tibetdə insanların məskunlaşdığı sərhəd dəniz səviyyəsindən 5000 metr yüksəklikdən ötüb keçir. Belə ərazilərdə yüksəklikdə yaşamanın səbəbi bu endiklər tropiklərdədir. İnsan həyatı üçün daha əlverişli iqlim şəraiti yüksəklərdə olması ilə əlaqələndirilir. Çünki tropikdə hava istidir, dağlara doğru hava sərinləyir və ona görə 5000 metrdən hündürdə məskunlaşmalar mövcuddur.
Aranızda biz qeyd edəcəyik ki, müasir dövrdə bəzi ekstremal ərazilər var ki, təbii ehtiyatları mənimsəməyə başladığı üçün belə ərazilər artıq insanlar tərəfindən mənimsənilir. Belə ərazilərdə sənaye aminliyinin rol artmış, bu səbəbdən insanlar yüksək əmək haqqı ilə təklif olunurdur. Məsələn, biz bura deyə bilərik ABŞ, Kanada, Rusiya, həmçinin biz bura deyə bilərik Avstraliya və Mərkəzi Asiya ölkələri və s. ölkələrdə ərazisində ekstremal şəraitə malik olan ölkələr, regionlar çoxdur. Bu regionların mənimsənilməsi əhalinin sıxlığı ilə bağlı problemlərin həllinə də kömək edə bilərdi. Avropada, məsələn, dağlıq relifə malik olan ölkələri biz desək, bura Avstriya, İsveçrə, Liechtenstein, Norveç və Albaniya dövlətləri. Ay sektəsindəki dağlıq relifə baxaqsaq, yerləşən ölkələrə bizim nümunə desək, Nepal və Butan, Əfqanistan, Qırğızistan və Tacikistan. Amerika qitəsində dağlıq relifə baxaqlaşar, biz bura deyə biləcəyik, əlbəttə ki, Ekvador, Peru, Meksika və Bolivya dövlətləri. Əhalinin sıx məskunlaşdığı ərazilərdə ekoloji, həmçinin sosial, iqtisadi, təbii resursların tükənməsi, yəni Çin və Hindistanı misal göstərə bilərik, və problemləri mövcuddur. Bu problemləri inkişaf etməkdə olan ölkələrdə təbii artımın yüksək olması ilə əlaqədar daha da kəskin xarakter alır. Çünki əhalinin sayının artması tullantıların çoxalmasına, ətraf mühitin intensiv çirklənməsinə səbəb olurdu. Avstraliyada ümumi ölkə ərazisi üçün əhalinin sıxlığı çox aşağıdır. Burada əhalinin 91% ərazinin cəmi 10%-ni tutan Cənub-Şərq regionları ilə Cənub-Qərbdə Perth, Sydney, Canberra, Melbourne şəhərlərinin olduğu yerdə məskunlaşırlar. Çünki iqlim şəraiti digər regionlarda isti və quraqdır. Buna görə də əhali mərkəz hissələrdə məskunlaşa bilmir. Böyük Britaniyada isə ərazinin nisbətən kiçik, əhalisinin sayı isə çox idi. İqlimin mülayim olması səbəbindən ölkənin demək olar ki, bütün regionlarında əhali sıx məskunlaşmışdı. Qismən şimal hissələrində əhali seyrəkdir. Əhali məskunlaşmasına təbii amillər, bura relyef, dəniz, göl və çay sahilləri, torpaq, bitki, örtüyü, iqtisadi amillər, sənaye müəssisələrinin cəmlənməsi, faydalı qazıntıların hasilatı, turizmin inkişafı və tarixi amillər, yəni ərazinin inkişaf tarixi, qədim ticarət yollarının keçməsi, hərbi yürüşlər və s. amillər daxil edilirdi. Təbii amillərə uyğun olaraq biz Nil çayı, Dunay çayı, həmçinin Mississippi, baxın bu hissədə, çaylarının deltasını adını seçə bilərik. Böyük Çin düzənliyi, Aralıq dənizi, sahilləri, baxın bu hissə qeyd edəcək Aralıq dənizi sahillərini. Aralıq dənizi sahilləri, baxın bu bölgədə və bundan əlavə bu hissələrdə əhalinin sıx məskunlaşdığı ərazilər, Qərbi Avropa, Şərqi Avropa, bundan əlavə biz Şərqi Asiya, bu hissədə baxın diqqətlə, Karib dənizi sahillərində əhalinin sıx məskunlaşmasını iqtisadi amillərə bağlayacaq. İqtisadi amillərə və sonuncu Cənubi Amerika, Afrika və Avstraliyada əhali əsasən sahil boyunda məskunlaşması tarixi amillərlə əlaqədar idi. Əhali üç məskunlaşma modeli vardır. Bunlardan birincisi, əhalinin çay və magistral yollar, avtomobil və dəmir yolları boyunca məskunlaşmasına, xətt boyunca məskunlaşmasına xətti model adı verilir. Sahil boyu model nədir? Əhalinin dəniz, körfəz və belə deyək, okean sahilində formasına uyğun olaraq məskunlaşması, məsələn, Abşeron yarımadasının formasına uyğun məskunlaşması sahil boyu model adlanır. Əhalinin nəqliyyat yollarının kəsişdiyi mərkəzlərdə, əsasən dairəvi formada məskunlaşmaq forma, radial model adlanırdı. Radial model adlanırdı. Yoldaşlar, urbanizasiya deyəndə nəzərdə tutulur. Dünyada əhali məskunlaşmasının iki əsas forması mövcuddur. Yoldaşlar, belə bir qayda biz qeyd edirik ki, 1950-ci illərdə dünyada ən çox əhali kənd əhalisi hesab olunurdu. 70%-in 30%-in nisbətində. Müasir dövrdə isə bu rəqəm dəyişmişdir. 60%-ə yaxın əhali şəhərlərdə, 40%-ə qədər əhali isə kəndlərdə məskunlaşmışdır. Deməli, məskunlaşmanın iki əsas forması olur, kənd və şəhər. Şəhərlərin sayı sürətlə artmasına baxmayaraq, kəndlərdə də əhalinin sayı çoxdur. Kənd yaşayış məntəqələri qrup halında və dağınıq formada məskunlaşa bilər. Qrup forması nədir?
Grup kentleşme forması Avrupa'da, Asya regionunda ve Afrika'da inkişaf etmekte olan ülkelerin ekseriyyətində, o cümleden Azerbaycan'da geniş yayılıb. Dağılıq, ferma tipli kent təsərrüfatı məntəqələri isə Amerika, Şimali Amerika, Avropa, Şimali Avropa və Avstraliya kimi ölkələrdə, bir də Mərkəzi Asiyanın köçmə yaylaq maldarlığı ilə məşğul olan ölkələrində yayılmışdır. Burada ayrı-ayrı fermalar, rancho, fazenda və s. fermalara xidmət edən şəhər ətrafı qəsəbələr üstünlük təşkil edir. Dağılıq tipli yaşayış məntəqələrində bir və ya bir neçə ailə yaşayırdır. Deməli, şəhər həyat tərzinin müsbət tərəfləri nədən ibarətdir? Həyat səviyyəsi şəhərlərdə yüksəkdir, yüksək təhsil səviyyəsi var, maddi-texniki baza güclüdür, musiqi, idman, incəsənət və s. obyektlər çoxdur, əyləncə obyektləri boldur. Mənfi tərəfləri şəhərlərdə yaşamaq, kəskin ekoloji problemləri var, tıxac problemləri var, mənzillə aşağı təminat səviyyəsi var və s. Kənd yaşayış tərzinin müsbət cəhətləri. Ekoloji cəhətdən kəndlər təmizdir, əlverişlidir, yaşayış yeri ilə təminat kifayət qədərdir. Mənfi tərəfləri, həyat səviyyəsi aşağıdır, təhsil səviyyəsi aşağıdır, idman və incəsənət, mədəniyyət təşkilatları şəbəkəsinin olmaması və ya azlığı müşahidə olunur, əyləncə obyektlərinin azlığı müşahidə olunur. Şəhərlər dedikdə, çox qədimdə inzibati, ticarət və sənətkarlıq mərkəzi kimi yaradılmış yerlərə şəhər deyirlər. Yaşayış məntəqələrinin yerləşməsinə əsasən çay, göl, dənizlərə uyğun gəlirdi. Müasir dövrdə hanının yerləşməsi getdikcə daha çox şəhərlərin coğrafiyası ilə müəyyən olunur. Şəhər əhalisinin xüsusi seçkisini müqayisə edərkən nəzərə almaq lazımdır ki, bütün ölkələr üçün vahid şəhər anlayışı mövcud deyil. Məsələn, nümunə Danimarka, İsveç, Finlandiyada. Əhalisi 200 nəfərdən çox olan Kanada və Avstraliya dövlətlərində, əhalisi 1000 nəfərdən çox olan ABŞ və Meksikada, əhali 2,5 min nəfərdən çox olan Hindistan və İranda, əhali 5000 nəfərdən çox olan Yaponiyada isə 30000 nəfərdən çox olan yaşayış məntəqəsi şəhər adlanır. Yoldaşlar, şəhərləri ölçüsünə görə böyük, yəni əhalisi 100000 nəfərdən artıq olan şəhərlərə böyük şəhərlər, əhalisi 500000 nəfərdən artıq olanlara il şəhərlər və əhalisi milyonun üzərində olanlara isə milyonçu şəhərlər adı verilir. Hər bir ölkədə milyonçu şəhər olmadığına görə ölkənin urbanizasiya səviyyəsinin müəyyən göstərici ola bilməzdir. Dünyanın əksər ölkələrinin daha geniş yayılmış miqrasiya növü əhalinin kənd yerlərindən şəhərə köçməsidir. Yoldaşlar, miqrasiya yer dəyişmədir. Şəhərlərin və şəhər əhalisinin çoxalması, şəhər həyat tərzinin yayılması prosesi urbanizasiya. Əhalinin şəhərlərdə sürətlə cəmlənməsi isə urbanistik partlayış adlanır. Yəni, əhalinin kəndlərdən şəhərə doğru urbanizasiya eləməsinin 3 əsas xüsusiyyəti var. Birincisi, şəhər əhalisinin artım sürətinin yüksək olması, əhalinin və təsərrüfatın əsasən böyük şəhərlərdə cəmlənməsi və şəhərlərin genişlənərək əvvəl aqlomerasiyalara, megapolis və sonra megalopolislərə çevrilməsi ilə nəticələnir. Bir-birinə yaxın, kompakt yerləşən şəhər tipli yaşayış məntəqələri adətən birləşir və onlar aqlomerasiya yaradır. Onun mərkəzində böyük şəhər, buna nüvə, kənarlarında isə nisbətən kiçik şəhər və kənd yaşayış məntəqələri, bunlara peyk şəhərlər deyirlər. Dünyada Çin, Hindistan, Amerika Birləşmiş Ştatları, Rusiya, Meksika şəhər aqlomerasiyalarının çoxluğuna görə fərqlənirlər. Tokyo, Yaponiya 38 milyon nəfərdən çox, Mexico, yəni Meksika ərazisində, New York, ABŞ-da, San Pauli, baxın bu hissədə, Braziliyada dünyanın ən iri şəhər aqlomerasiyaları hesab olunurdu. Türk dünyası ölkələrindən ən iri aqlomerasiyaları, deməli İstanbul şəhəri, Türkiyə, Bakı şəhəri, Azərbaycan, Kazan şəhəri, Tatarstan, Səmərqənd şəhəri, təbii ki, Özbəkistan, Ufa şəhəri, Başqırdıstan, Volqa çayının sahilləri, və Özbəkistanda Daşkənd Fərqanə şəhərləri, Qazaxıstanda Almata, Qaraqanda şəhərləri əsas aqlomerasiyalar hesab edilirdi. Gəlin indi dünyanın əsas şəhər aqlomerasiyalarını nəzərə yetirək. Şimali Amerikada aqlomerasiyalara New York və Los Angeles şəhərləri aiddir. Latin Amerikasında biz qeyd elədik San Pauli, baxın bu hissədə Mexico, Cənubi Amerikada yenə Argentinada Buenos Aires və Braziliyada Rio de Janeiro şəhərləri. Avropada biz bura deyəcəyik Fransanın paytaxtı Paris,
Rusiyanın paytaxtı Moskva və İngiltərənin paytaxtı London şəhərləri. Asiyada qeyd eləyəcək Yaponiyada Tokyo, Taylandda Bangkok, Yaponiyada yenə Yokohama, İndoneziyada Jakarta, Cənubi Koreyada Seul, Hindistanda Dehli, Çində Şanxay, baxın bu hissədə Şanxay, Filippində Manila, Pakistanda Karachi, Çində Pekin, baxın burada, və Yaponiyada Osaka, Hindistanda Kəlkütdə, İranda Tehran və Türkiyədə İstanbul. Afrikanın əsas aqlomerasiyalarına Misirdə Qahirə və İskəndəriyyə şəhərləri, bundan əlavə Nigeriyada Lagos şəhərinin adını seçə bilərik. Qeyd edirik nə yoldaşlar? Deməli, megalopolislər nədir? Şəhər aqlomerasiyalarının ölkənin müəyyən hissəsində toplanması və qovuşması nəticəsində yaranan iri məskun, şəhər məskunlaşma formaları megalopolislərdir. ABŞ-da 3 dənə, Bosvaş, Sipits və Sansa. Avropada, Qərbi Avropada 2 dənə, Qara İngiltərə və Rainbow-u və Yaponiyada 1 dənə, Tokaido megalopolisi var. Bunlardan Bosvaş, Sipits, Los Angeles, bunlar konkret olaraq Qərb yarımkürəsində, İngiltərə və Rainbow-u, bunlar İngiltərə, Qərb və Şərq, Rainbow-u Şərq, Tokaido isə Şərq yarımkürəsində yerləşir. Gəlin nəzər yetirək. Biz qeyd edirik ki, Qərb Avropa, Rainbow və İngiltərə, bunlar birlikdə Rainbow ilə İngiltərə birləşərək göy banan adlanırlar. Yaponiyada biz ona dedik Tokaido, dünyanın ən iri aqlomerasiyaları, daha doğrusu megalopolisləri. Megalopolislərdə şəhər aqlomerasiyalarına aiddir. Rainbow-da, yəni Rain çayı sahili boyunca, Niderlandda biz deyəcəyik şəhərlər olaraq Rotterdam və Amsterdam, Almanya Federativ Respublikasında Rhein-Ruhr və Rhein-Main, İngiltərədə biz deyəcəyik London, Birmingham, Manchester, Liverpool və Sheffield şəhərləri. Yoldaşlar, Tokaido megalopolisi, Tokyo, Yokohama, Kawasaki, Osaka və Nagoya şəhərləri. Tokyo, Yokohama, Kawasaki, Osaka və Nagoya şəhərləri. ABŞ-ın Bosvaş megalopolisinə Boston, Washington, New York, Philadelphia və Baltimore şəhərləri. Sansan megalopolisinə San Francisco, Los Angeles, San Diego şəhərləri. Chipits megalopolisinə Chicago, Pittsburgh, Detroit və Cleveland şəhərləri aiddir. Göybanan, Qərbi Avropa megalopolisinə daxil olan ölkələr və şəhər aqlomerasiyaları Böyük Britaniyada London, Liverpool, Manchester, Birmingham, Sheffield, Belçika'da Brüssel və Antwerpen, Lüksemburg dövlətinin əsas şəhəri Lüksemburg, Almanya'da Rhein-Ruhr, Frankfurt-Main, München, Nürnberg və Stuttgart, Fransa'da Paris, Strasbourg və Lille, Paris, Strasbourg və Lille şimal hissəsi, İsveçrə dövlətində Sürix və Basel şəhərləri, İtaliyada Turin, Milan və Genoa üç buzağı, Niderlandda Amsterdam, Haaga və Rotterdam şəhərləri. Müasir dövrdə ətraf mühitin çirklənməsinin 4-də 3 hissəsi urbanizasiya ilə əlaqədardır. Şəhərlər qurunun cəmi 2-3% ərazisini tutsa da, əhali və istehsalın çox hissəsi bu ərazilərin payına düşür. Dünyanın ən çirkli şəhərlərinə Çin, Hindistan, Rusiya və Afrika ölkələrinin yerləşdiyindən bura üçün tüstü dumanı smog xarakterikdir. Sənayenin, nəqliyyatın şəhərlərdə təmərküzləşməsi, havanın və suyun çirklənməsinə, su çatışmazlığına, şəhərlərdə səs-küyün kəskin şəkildə artmasına, həmçinin böyük zibil kütləsinin toplanmasına səbəb olmuşdur. Ona görə də biz qeyd edirik ki, ekoloji, sosial, psixoloji problemlər kəskin xarakter almışdır şəhərlərdə. Bu problemi həll etmək üçün memarlar, sosiologlar, coğrafiyacılar, fantastik yazıçılar və s. sözlərində, quruda, kosmik fəzada yerləşən və gələcək şəhər modellərini layihələrə hazırlamağa təklif edirdilər. Yoldaşlar, şəhərləşmə prosesi ümumi xüsusiyyətlərə malik olsa da, yüksək və zəif inkişaf etmiş ölkələr arasında kəskin fərqlər müşahidə olunur. İnkişaf etmiş ölkələrdə şəhər əhalisinin payı 75%,
İnkişaf etmekte olan ölkələrdə isə 41%'dir, yəni azdır. Şəhərlərdə ekoloji vəziyyətin daha kəskin xarakter alması inkişaf etmiş ölkələrdə şəhərlin daxilindəki varlı təbəqəsinin şəhər ətrafına köçmə prosesi güclənir. Bu prosesin adı hazırda bu ölkələrdə şəhərlərin sakinləri bir sıra ekoloji, sosial və psixoloji amillərin təsirindən uzaqlaşmaq məqsədi ilə, şəhərin səs küyündən uzaqlaşmaq məqsədi ilə şəhər mərkəzində deyil, şəhər mərkəzinə yaxın, amma şəhərdən kənar ərazilər və ya kəndlərdə yaşamağa üstünlük verməsinə deyilir suburbanizasiya. Suburbanizasiya Qərbi Avropa, ABŞ və Kanada kimi inkişaf etmiş ölkələrdə həyata keçirilir. Amerika Birləşmiş Ştatlarında əhalinin 3/2 hissəsi şəhər ətrafında yaşayır. İndi inkişaf etmiş ölkələrin əksəriyyətində demək olar ki, şəhər əhalisinin 3/2-si artmır. Suburbanizasiya prosesində şəhərlərin dərinlə inkişafı baş verirdi. Urbanizasiya səviyyəsi yüksək olan ölkələr Avropa ölkələri, Rusiya, Yaponiya, Amerika Birləşmiş Ştatları və Kanada, Avstraliya və Latın Amerikası ölkələri, Səudiyyə Ərəbistanı, Kuveyt dövləti və Liviya, Şimali Afrika. Latın Amerikası kimi ölkələr inkişaf etmiş ölkələrlə müqayisədə əhalinin yalancı xarakterli şəhərlərə istiqamətlənməsi baş verir. Buna yalancı urbanizasiya deyilir. Kəndlərdə əhalinin sürətlə artması, işsiz əhalinin iri şəhərlərə doğru istiqamətlənməsi ilə nəticələnirdi. Biz buna yalancı urbanizasiya adı verəcəyik Latin Amerikası ölkələrində, Meksikada, Venezuela, Braziliyada və Argentinada. Yoldaşlar, urbanizasiya səviyyəsi orta olan ölkələr, yəni belə bir qeyd deyilir ki, dünyada urbanizasiya səviyyəsi yüksək olması əhalinin 50%-dən artığının şəhərlərdə məskunlaşması deməkdir. Urbanizasiya səviyyəsi orta olması əhalinin 20%-də 50%, daha doğrusu 30%-də 50%-nin şəhərlərdə məskunlaşması deməkdir. Və urbanizasiyanın aşağı olması 20%-dən aşağı əhalinin təbii ki, şəhərlərdə məskunlaşması deməkdir. Orta urbanizasiya əsasən Cənubi və Şərqi Asiyada olan Çin, Hindistan, İndoneziya, Afrika ölkələri, Misir və Madagaskara aiddir. Urbanizasiya səviyyəsi ən aşağı olan ölkələr Cənubi Şərqi Asiyada, təbii ki, biz bura Vietnam və Laos, Afrikada Niger və Çad, Sudan, Şimali və Cənubi Sudan, Nepal və Efiopiyanın adını seçə bilərik ki, bunlarda şəhər əhalisi ən aşağı səviyyədədir. Müasir dövrdə iqtisadi inkişafın aşağı səviyyədə olduğu Afrika ölkələri, Cənubi və Cənub Şərqi Asiya ölkələrində aşağı urbanizasiya səviyyəsinə malikdirlər. Bu tip ölkələrdə bu proses eninə inkişaf edir. İnkişaf etməkdə olan ölkələrdə şəhər əhalisi sürətlə artır. Bu həm də təbii artımın yüksək göstəricisi ilə, həm də kənd yerlərindən şəhərlərə fasiləsiz miqrasiya axınının artması ilə izah olunur. Biz bilirik ki, kəndlərdə torpaq azlığı, işsizlik, milyonlarla kəndlinin şəhərlərə axıb gəlməsinə səbəb olur. Yoldaşlar, şəhər əhalisinin ümumi artımının ən azı 40-50%-i kəndlərdən köçüb gələnlərin payına düşür. Onlar əsasən şəhər ətrafında məskunlaşaraq adi sanitariya, həmçinin məişət şəraiti olmayan müvəqqəti tikinti bölgələrində kasıb rayonlarda yaşayırlar. Bu tipli bölgələrə şəhərin genişlənməsi səbəb olur və Braziliyada bu bölgələrə, kasıb məhəllələrə favel adı verilir, favellər. Bundan əlavə biz qeyd edəcəyik ki, Afrikada bu kimi yalancı urbanizasiyanın getdiyi dövlətlərdə yaşayan kasıb məhəllələrinə bidonvil deyilir. Türkiyədə gecə qondu adlanır və bu bölgələrin sakinləri əslində kənd həyat tərzi keçirirlər. Ona görə də kasıb ölkələrdə kənd əhalisinin şəhər ətrafına köçməsi prosesi yalancı urbanizasiya adlanır. Belə. Davam edirik yoldaşlar. Xəritəni görə bilirsiniz. Deməli, biz qeyd elədik ki, Türkiyədə gecəqondu, Rusiyada bu tipli yerlərə naxalstroy deyilir. Belə bölgələrin sakinləri əslində kənd həyat tərzi yaşayırlar, baxmayaraq ki, şəhərin içindədirlər. Ona görə də kasıb ölkələrdə kənd əhalisinin şəhər ətrafına köçməsi prosesi yalancı urbanizasiya adlandır. Xüsusən ən tipik nümunəsini Latin Amerikasında biz müşahidə elədik. Urbanizasiya səviyyəsi yüksək olan, inkişaf etməkdə olan ölkələr, yəni urbanizasiya səviyyəsi yüksək olan kasıb ölkələr, bunlar hansılardır? Braziliya, Çili, Argentina, Meksika,
ve bu hissedə neft gelirleri artan Kuveyt ile Saudi Arabistan'a. Urbanizasiya səviyyəsi aşağı olan inkişaf etməkdə olan ölkələr, yəni bunlarda çox aşağı səviyyədir. Niger, Çad, Sudan, Efiopiya, Vietnam və Laos, Nepal. Suburbanizasiyanın baş verdiyi şəhərlər, yəni varlı əhalinin şəhər ətrafında məskunlaşması, inkişaf etmiş ölkələrin əsas şəhərləri, New York şəhəri ABŞ, Fransanın paytaxtı Paris, Kanadanın paytaxtı Ottawa, İngiltərənin paytaxtı London, ABŞ'ın paytaxtı Washington və əsas şəhərlərindən Chicago şəhəri. Yalancı urbanizasiyanın baş verdiyi şəhərlər. Meksikanın paytaxtı Mexico, Braziliyanın iri şəhəri San Pauli, biz Misirdə İskəndəriyyə şəhərini və İndoneziyada Jakarta şəhərini, həmçinin Hindistanda Dehli şəhərinin adını çəkə bilərik. Suburbanizasiyanın sədiyyəv olduğu ölkələr, bura əsasən Avropa ölkələri, İngiltərə, Norveç, İsveç, İsveçrə, Fransa, ABŞ və Kanada, yəni varlı əhali şəhər ətrafında suburbanizasiya edir. Yalancı urbanizasiyanın səcavə olduğu ölkələr, Meksika, Braziliya, Çili, Argentina, Venezuela, Latin Amerikası ölkələri, yəni Asiyada biz deyə bilərik, Hindistan, Pakistan, Türkiyə və Afrika ölkələri, hansı ki Bidonville, Favel və Gecəkondu adlanan ərazilər. İnkişaf etmiş ölkələrdə, inkişaf etməkdə olan ölkələrdə şəhər əhalisinin illik artımının 5/4 hissəsi yerləşir. Bu tip ölkələrdə şəhər əhalisinin sayı inkişaf etmiş ölkələrin şəhər əhalisinin sayını ötüb keçir. Milyonçu şəhərlərin çox hissəsi inkişaf etməkdə olan ölkələrdə əsasən də Asiya qitəsində çoxdur. İnkişaf etməkdə olan ölkələrdə iri şəhərlərin sürətlə böyüməsi nəticəsində urbanizasiya prosesi sistemsiz xarakter aldığı üçün onların idarə olunması daha da çətinləşir və şəhər partlayışının yaranmasına səbəb olur. Yaxın Şərqdə neft çıxaran ölkələr, həmçinin burada Tayvan və Brüney dövlətlərində urbanizasiya prosesinin özünə məxsus xüsusiyyəti var. Bu ölkələrdə yüksək gəlir hesabına və sürətlə sənayeləşdirmə sayəsində müasir şəhərlər salınmışdır və bu ərazilərdə göydələnlər tikilir. Birləşmiş Ərəb Əmirliklərində ən hündürü, deməli, Xəlifə Bürcü ağ altında 828 metrə çatır bu belə deyim hündür mərtəbəli bina. Çində Şanxay qülləsi bu hündür mərtəbəli bina 632 metrə çatır. Səudiyyə Ərəbistanında Kral Saatı 601 metrdir Kral qülləsi. New York'da biz qeyd edəcəyik. New York binası 541 metr ABŞ-a məxsusdur və Tayvanda Taybei 101 qülləsi 509 metr hündürlüyə malikdir. Bunlar oldu dünyanın əsas, belə deyim, şəhər məskunlaşma və kənd məskunlaşma formaları. Belə.